Bugünə qədər ödəniş həyata keçirilən vərəsələrin sayı 5200-ə çatıb. Dünən komissiyanın keçirilən iclasında daha 200 şəhidin 300 vərəsəsinə birdəfəlik ödənişin edilməsinə dair qərar qəbul edilib. İlin sonuna 12268 şəhidin bütün vərəsələrinə bu vəsaitin ödənilməsi təmin ediləcək. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev deyib. O qeyd edib ki, artıq Daxili İşlər Nazirliyi tərəfindən şəhid polislərin siyahısı göndərilib.